Ada Universitetinin bir qrup tələbəsi ətraf mühitin qorunması mövzusunda Təmiz Şəhər Cəmiyyətinin keçirdiyi yazı müsabiqəsinin qalibi olub. Yaşıl Həllər müsabiqəsinin qaliblərinə sertifikatlar təqdim edilib. Təmiz Şəhər Cəmiyyətinin Ada Universitetinin tələbələri arasında keçirdiyi inşa müsabiqəsinin nəticələri məlum oldu. Müsabiqənin qalibləri ən yaxşı 3 esse üzrə seçilib. Təmiz Şəhər Cəmiyyəti İdarə Heyətinin sədrinin müşaviri Oktay Məmmədov bildirdi ki, səhmdar cəmiyyət bu müsabiqəli tələbələrdə ətraf mühitin qorunması, tullantıların idarə olunması məsələlərində diqqət yaratmağa çalışıb. Müsabiqə tələbələr üçün stimul olub, esse yazarkən ətraf mühit sayəsində araşdırmalar aparılıb, sahəni daha dərindən öyrəniblər. Yaşıl Həllər adlı müsabiqəyə qatılmaq üçün tələbələr yaşıl düşüncə nədir? 21-ci əsrin ekologiyasına kömək. Ətraf mühitin sağlamlığı kimdən asılıdır? Özündən başla, yaşıla keç. Tullantıların çeşidlənməsini evdən başla və ya ekologiya və biz kömək vaxtı mövzularından birini seçiblər. Yazılar 2015-ci il dekabrın 1-dən fevralın 20-sinə dək qəbul olunub. Təmiz Şəhəri mütəxəssisləri və Ada Universitetinin müəllimlərindən ibarət münsiflər heyəti esseyləri oxuyub və qiymətləndirib. Tədbirdə ən yaxşı 3 essenin müəllifləri mükafatlandırıldı. Əli Rzayev, Emin Əhmədzadə, Lalə Məmmədova, Xəbərlər.